Microsoft PowerPoint 2010 əsasları barədə video kursumuza xoş gəlmisiniz. Bu video olan silsiləsində biz Microsoft PowerPoint 2010 ilə sadə peşəkar təqdimat yaratmağın əsaslarını öyrənəcəyik. Əgər siz PowerPoint 2007-dən istifadə edirsinizsə, bu videolar da sizin üçün faydalı olacaq. Lakin PowerPoint-in əvvəlki versiyaları əhəmiyyətli dərəcədə fərqli olacaq. Siz burada da görə bilərsiniz ki, mən Microsoft PowerPoint-i işə salmışam və proqramı ilk dəfə işə saldığınız zaman pəncərəniz belə görünəcək. Burada bir neçə sahəmiz var. Yuxarıda sizin idarə etməniz var və idarəetmə əsasən iki sahəyə bölünür. Yuxarıda sürətli işə salma alətlər panelimiz və bu sürətli işə salmanın altında lentimiz var. Lent Microsoft PowerPoint-də istifadə etdiyiniz müxtəlif əmrlərin əksəriyyətinə giriş imkanı verir. Və biz bu videolar seriyasına baxarkən həmin tablara nəzərdən keçirəcəyik. Hal-hazırda yalnız tablardan birinə sıxmaqla sizə həmin xüsusi əmrlər toplusunu gətirəcəyini biləcəksiniz. Beləliklə, məsələn, review, baxış tabını nəzərdən keçirmə seçimlərini və home tab əsas tabı. Ən çox istifadə etdiyiniz əmrlərə ehtibardır. Bu tabları müxtəlif videolarda nəzərdən keçirəcəyik və onları necə işlədiyini görəcəksiniz. Sonra lentin altında əsas iş sahəniz var. Əsas iş sahəniz 3 fərqli sahəyə bölünür. Aydındır ki, PowerPoint-in ilk slaydlarının görünəcəyi və onları redaktə edə biləcəyiniz slayt sahəniz var. Onun solunda slayt naviqasiyası paneli var. Burada istifadə edə biləcəyiniz bir neçə görünüş rejimi var. Siz slayt miniatür görünüşünü və ya outline kontur görünüşünü istifadə edə bilərsiniz. İndi kontur görünüşündə çox şey görə bilməzsiniz. Çünki bu slaydlarda heç bir məzmun əlavə etməyib. Ancaq sonra Bu nə sıxənəcə faydalı ola biləcəyini görəcəyik. İndi slaydlara qayıdacağam. Siz burada slayt pəncerasının aşağı hissəsində qeydlər üçün bölmə görəcəksiniz. Bu tamaşaçı qeydləri ola bilər. Bu məruzəçi qeydləri ola bilər. Ora nə yerləşdirmək istəyirsiniz, ola bilər. PowerPoint videosunu alt yazı yazma niyyətindəsinizsə, onlar həmçinin alt yazı qeydləri də ola bilər. Beləliklə burada görəcəksiniz ki, PowerPoint iricin işi salandaqda mənim üçün yeni boş slayt şosu yaratdı bəli həmçinin mən ya slayd yerləşdirdim mən sadəcə burada new slide yeni slayd düyməsini klikləməklə yeni slaydlar əlavə edə bilərəm indi powerpointda hər slaydın 3 fərqli təbəqəsi olacaq ən arxa hissə fonddur və hazırda o slaydım üçün sadəcə ağ fonddur lakin sonra fonun yuxarı hissəsində tərtibat alınıb bir şey görəcəksiniz bu iki qutu tərtibat elementlərinin nümunələridir Tərtibat elementləri sizə slaydda yerləşdiyiniz üçüncü elementdir. Yəni məzmunu ehtiva etməyə imkan verir. Beləliklə, slaydınızın fonu açıq şəkildə arxa planı təşkil edir. Tərtibat müəyyən bir slayda yerləşdirəcəyiniz müxtəlif məzmun növlərini, istərsə mətn, şəkillər, cədvəl, istədiyiniz hər şey ehtiva edir. Tərtibatınızda bu xüsusi məzmunu saxlamaq üçün qutunuz yoxdursa və deyək ki, nəyisə yapışdırırsınızsa, PowerPoint avtomatik olaraq sizin üçün bucuq qutu yaradacaq. Beləliklə mən öz fonumu hələlik tək buraxacağam. Lakin slayda məzmun əlavə edəcəyəm. Ona görə də click to add title. Başlıq əlavə etmək üçün sıxın. Yazılan yerə sıxacağam. Və mənim ilk təqdimatım yazacağam. Və sonra alt yazı üçün bəzi məlumatları buraya daxil edəcəyəm. Beləliklə mənim ilk təqdimatımı yaratdım. Və təqdimatımda ilk slaydıma məzmun əlavə etdim. Yeni slayt daxil etmək istəyirsinizsə, sadəcə bura gəlib yeni slayt düyməsini seçirsiniz. Ancaq bir şeyə diqqət yetirməyinizi istəyirəm. Bu düyməni seçəndə siz düymənin yuxarı hissəsindən aşağıdan ayırən bir növ ayırıcı xətt görəcəksiniz. Siz həmçinin orada kiçik açılan ox olduğunu görəcəksiniz. Əgər bu düymənin alt yarısını sıxsam, yeni slaytı yerləşdirə biləcəyim müxtəlif tərtibat nömrləri üçün bəzi seçimləri olan bir menyu əldə edəcəyəm. İlk slaytda Açıq aydın title slide. Başlıq slaydı tərtibatı var. Ancaq deyək ki, mən bu növbəti slaytta title and content, başlıq və məzmun tərtibatına sahib olmaq istəyirəm. Əgər mən bu tərtibat üzərinə sıxsam, yeni slayd yaranır və bu tərtibat slayda yerləşdirinir. Beləliklə, mən davam edib click to add title, başlıq əlavə etmək üçün sıxıram. Yazılan yerə sıxacağam. Təlim məqsədləri yazacağam və sonra click to add text Mətnə əlavə etmək üçün kliklən yazılan yerə klikləyəcəm. İndi bu slayt standart olaraq sizə markerlə siyahı verəcəkdir. Beləliklə mən davam edəcəm və bura da PowerPoint əsasları yazacağam. Siz Microsoft Word-də olduğu kimi altından qırmızı xətt olan arfoqrafik yoxlanışın olduğunu görəcəksiniz. Ona görə də üzərində mausun sağ düyməsini sıxıb fərqli yazılışı seçə bilərəm. Bu halda arfoqrafik səhv deyil, böyük hərf xətası olduğunu görəcəksiniz. Sonra tərtibatlar üzərində işləyərkən və məzmun üzərində işləyərkən yazacağam. İndi markerli siyahımı abzas daxil etmək istəyərsə, bu çox asandır. Yazmağa başlamazdan əvvəl Tab düyməsini sıxmaq kifayətdir. Onun girintili olduğunu və mənə fərqli bir görünüş üsulu verdiyini görəcəksiniz. Beləliklə mən davam edəcəyəm və güllənəli siyahılar, cədvəllər, şəkillər yazıb yenidən Enter düyməsinə basacağam. Əsas güllə nöqtələrimə geri qayıtmaq istəsəm, klavyaturanızda Shift düyməsini sıxıb saxlayın və Shift düyməsini sıxılıb tutaraq Tab düyməsinə basın. Sonra effektlər və effekt yaratmaq yazıb və bir dəfə də Enter düyməsinə sıxacağam. Bizim son mövzumuz slide-ışını tərتیب etdirməsi olacaq. Beləliklə, mənim slaytdan gözəl markerli gülləli siyahım var. Yenə də buradakı açılan oxu sıxmaqla və tərtibatı seçərək yeni slayt daxil edə bildim. Əgər yeni slayt daxil etmək və standart və ya sonuncu istifadə edilən tərtibattan istifadə etmək istəsəm, etməli olacağam tək şey düymənin yuxarı hissəsinə sıxmaqdır. Bəs siz yeni slaydın mənim olduğum hər hansı slaytdan sonra avtomatik olaraq daxil edildiyini görəcəksiniz. O son tərtibata malikdir. Beləliklə mən bura sıxıb daha çox məlumat yaza bilərəm və sonra click to add text Mətnə əlavə etmək üçün klikləyin yazılan yara sıqa bilər və güllə nöqtəsi 1, güllə nöqtəsi 2, 3 yazıb və tab düyməsini xatırlaya bilər. Fərqli bir güllə üstubu əldə etmək üçün tab daxil edə bilərəm. Hətta yenidən tab daxil edə bilərəm və bu başqa bir güllə verəcək. Siz geri qayıtmaq istədiyiniz zaman sadəcə olaraq shift düyməsini basıb saxlayın və tab düyməsinə sıxın. Məni o səviyyəyə gətirdiyini görəcəksiniz. Yenidən sıxsam, məni bu səviyyəyə aparacaq. İndi siz burada mənim slaydı miniatür görünüşündə yaratdığım 3 slaydı görəcəksiniz. Mən sadəcə elementə sıxmaqla həmin slaydlarda hərəkət edə bilərəm. Həmçinin orada olan məlumatların sizə önizləməsini verdiyini görəcəksiniz. Bura kontur tabına gəlsəniz, eyni növ aləti slayd vizuallar kimi deyil, kontur şəklində görəcəksiniz. Mən bura gəlib ilk təqdimatımda nəyisə dəyişdirəcəyəm. Məni bura sıxacağam və təlimçi yazacağam. Və bu dəyişikliyin slaytda da əlavə edildiyini görəcəksiniz. Beləliklə, mətninizi burada redaktə edə bilərsiniz. Və insanların outline tabına baxmasının əsas səbəbi yəqin ki budur. Onlar sadəcə öz mətnləri üzərində həqiqətən sürətli işləmək istəyirlər və onlar slaytdan slaydlara keçmək məcburiyyətində değillər. Ancaq bu iki naviqasiya alətindən istifadə etməyiniz yaxşıdır. Sizin üçün ən yaxşısı nə olursa olsun, hansı daha yaxşı işləyirsə odur.